Əziz soydaşlar, Türk dünyasını birləşdirən təkcə tarix deyil, bizi birləşdirən dəyərlərdir. Qanımızdakı qürur, könlümüzdəki inam, milli mədəni identikligimizdir. Bizim üçün hər bir Türk yurdu eyni taleyi bölüşdüyümüz bir ana nəfəsi qədər doğmadır. Zaman-zaman tarixi ədalətsizliklə bizi ayırmaq istəsələr də ruhumuzu heç bir zaman ayıra bilmədilər. Tarixin bütün sınaqlarından üzaq çıxaraq bu günlərə gəlib çıxdıq. Çünki biz həm qılıncı, həm qələmi, həm də könlü ilə tarix yazan millətik. Nə xoşdur ki, bugün Türk dünyası yalnız xəyal deyil, bugün Türk dünyası reallıqdır, tarixi missiyadır. Bu, gələcək nəsillərə daşımalı olduğumuz müqəddəs mirasdır. Biz hər birimiz bu mirası qoruyaraq mədəniyyətimizi, dilimizi, adətimizi, birliyimizi, gücümüzü yaşatmalıyıq.